Salam, hər vaxtınız xeyir, hörmətli səhifə üzvlərim. Bugünkü bizim mövzumuz əmək pensiyası haqqında qanunda edilən dəyişikliklə bağlıdır. Əmək pensiyası haqqında qanunda bir sıra dəyişikliklər baş verib. Əsas diqqət edici məqam 22-ci maddə ilə bağlıdır. Belə ki, 22.1.2.1-ci maddə ora həmən maddələrin daxilinə əlavə edilib. Burada qeyd olunur ki, 2019-cu ilin və 2020-ci illərdə bu qanunda müəyyən edilmiş, yəni əmək pensiyası haqqında qanunun 7-ci maddəsində müəyyən edilmiş yaş həddinə çatmış sığorta olunanların pensiyası təyin edilərkən, onun 2006-cı ilin yanvar ayının 1-nədək stajı 25 il qəbul ediləcək. Bu da o deməkdir ki, artıq 2019-cu və 2020-ci illər arasında əmək pensiyasına çıxan vətəndaşlara 2006-cı ilin yanvar ayının 1-nədək sığorta stajı 25 il kimi götürüləcək. Bu da minimum həddi, yəni onlar artıq 2019-cu ilin yanvar ayının 1-nədək müəyyən edilmiş minimum əmək pensiyasını almaq hüququna malik olacaq. Bu da dəyişikliyə əsasən 149 manatdır. 2021-ci ildən etibarən isə hər təqvim ili üçün 1 il azaldılmaqla hesablanacaq. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağ olun, qalın.